Gözündəki yaşları sil Azərbaycan. Sənin Polat kimi oğulların var. Başını hər zaman uca tutacaq. İlqarın, Namiqin, Elşadların var. Dik tut sən başını, əymə vətənim. Ruhunu şad edək, Rəşad, Nazimin. Bizim körpəmizdə olan bu qeyrət kökünü kəsəcək ermənilərin. Vüqar oğlusan sən, vüqarlı balam. Sildin gözyaşını sən bacıların. O körpə qəlbində böyük vüqar var. Var olsun yaşar kimi mərd oğulların. Ağlar qalsa da nişanlı yarı, unutulmaz heç vaxt elçin şüarı. Cavabsız qalsa da qızının məktubu, şəhadət yoludur anarın yolu. Daş üstü oturub xəyyam gözləyib, vətən sağ olsun deyər şəhid atası. Əlinə ağaran saçlarına, qeyrətinə qurban şəhid anası. Bilsin, qoy eşitsin o qarı düşmən, bizdə anamız tək sevilər vətən. Zərrə qarşına da heç girə bilməz, sənin tək xislətdə hər yoldan ötən. Yaşa Azərbaycan, mübariz yurdu, şəhidlər qanı ilə dövlət qorudu. Ruhun şad olsun, şəhid qardaşım. Bacıların sənlə bir qürur duydu. Ruhun şad olsun, şəhid qardaşım. Bacıların sənlə bir qürur duydu.